Və sonda Fransada pensiya islahatına qarşı etirazlar davam edir. Pensiya islahatına dair qanun layihəsinin müzakirələri fevralın 13-də yenidən başlayıb. Həmkarlar ittifaqları martın 7-sində bütün sahələrdə Fransanı dayandırmaq devizi ilə davamlı tətillər etmək çağırışı ediblər. Ümumi Əmək Konfederasiyası enerji dəmir yolları eləcə də şəhərlərdə ictimai nəqliyyat işçilərinin tətilinin vacibliyini qeyd edib. Həmçinin həmkarlar ittifaqları Milli Assambleyada pensiya islahatına dair qanun layihəsini dəstəkləyən iqtidar önümlü deputatlara seçicilərini itirəcəkləri ilə bağlı risklərin olduğunu eşitdirirlər.